Müəllimlər time testlərindən isim mövzusunun izahına baxaq. Birinci testdə doğru variant istəyir bizdən. The words cooker and mixer denote animate. Animate canlılara aid olan deməkdir. Inanimate isə cansızlara aid olan deməkdir. Deməli, canlılara aid olanı istəyirsə bizdən cooker və mixer cansızdır, əşyadır. Cooker soba mənasında işlədirik. Biz cook isə aşbaz mənasında. Bir yanlışdır. İki də. The words heroin and Iris refer to the feminine. Feminine qadın cinsinə aid olanlar istəyir. Heroin qadın qəhrəmandır. Iris isə varis mənasında işlədirik. Qadına aiddir. Üç də. The words worship and worship are derivative nouns. Worship ibadət mənasında işlədirik. Deməli, bu düzəltmə söz deyil. Worship isə müharibə gəmisi mənasında mürəkkəb sözdür. Əgər biz lıqlıq kimi, məsəl üçün friendship, dostluq, lıqlıq kimi tərcümə ediriksə, o zaman derivative nouns kimi işlədə bilərik shiplə olan sözləri. 3 yanlışdır. 4-ə baxırıq. The words covert and covetous are nouns. Covert və covetous isimdir, düzdür. Covert qorxaq mənasında və yaxud da ki, covetous qorxaqlıq mənasında işlədilir. Elva şəkilçisi artsa covertli o zaman sifət olar. Amma belə isimdir. Deməli, bizdən doğrunu istəyirdi. Doğru da 2, 4, D variantıdır. İkinci testə baxırıq. İkinci testə doğru variantı seçməliyik. Denounce people, cattle, police, take, plural verbs. Bəli, bunlar toplu isimlərdir. İkidən, denounce ethics, physics, mathematics, always take singular verb. Bunlar tək və cəm ola bilər xəbəri. Biz demişik ki, bunların xəbəri tək olur. Amma cəm də ola bilər. Əgər biliyindən, onun matematik biliyindən söhbət gedərsə, digər, məsəl üçün deyir, siyasi görüşündən, biliyindən söhbət gedərsə, bu zaman xəbəri cəmdə verilir. Və deməli, həmişə təkdə verilir, fikri yanlışdır. Always take singular verb deyə bilmərik. İki yanlışdır. Üçə baxırıq. Iron, stone, wood, are both countable and countable nouns doğrudur. Biz demişik ki, iron ütü mənasında sayılır, dəmir mənasında sayılmır. Stone material mənasında sayılmır. Deməli, bir daş mənasında deyə bilərik daş mənasında. Wood, meşə mənasında sayılır, taxta mənasında sayılmır. Deməli, bunun həm countable, həm uncountable deyə bilərik. Deməli, bir doğrudur, üç doğrudur hələ ki. Both singular and plural forms these nouns. Bu isimlərində deyir, həm tək, həm də cəmdə eyni formada işlədir. Yəni, tək cəmi eynidir, doğrudur. Bu isimləri də əzbər bilməliyik, tək cəmi eyni olan isimlər sırasına daxil. Deməli, burada bizdə doğrunu istəyirdi. Doğru da 1, 2, deməli, 1, 3, 4-dür, amma elə variant yoxdur. Deməli, all except 2, yəni 2-dən başqa hamısı doğrudur. A variantı doğrudur burada. Üçüncü testə baxırıq. Define the right options. Deməli, doğru variantı seçməliyik yenə burada. A noun can function as a subject predicative, yəni object, attribute, adverbial modifier, yəni deyir ki, isim mübtəda funksiyasında, xəbər funksiyasında, tamamlıq və təyin zərflik funksiyasında ola bilər. A variantı doğrudur. Daha doğrusu, birinci cümləmiz doğrudur. İkiyə baxırıq. İkidə. Nouns have a gender, number and case categories. İsimlərin cins və hal kateqoriyası var. Bu da doğrudur. Üçdə isimlər deyir ki, cəmlənərkən es və es sonluğu qəbul edir. Üçdə doğrudur. Dörddə isə work, stone, experience, poetry, time are always uncountable nouns. Xeyr, həmişə sayılmayan ola bilməz. Biz demişik ki, work sayılan, sayılmayan mənası var. İş mənasında sayılmır. Stone bir daş mənasında sayılır, material mənasında sayılmır. Experience bilirik ki, müşahidə mənasında, təcrübə mənasında sayılmır. Sərgüzəş mənasında sayılır. Və eləcə də digərlərin sayılan və sayılmayan mənalarında da işlədə bilərik. Deməli, dördüncü cümləmiz də yanlışdır. Bizdən də yanlışı doğrunu istəyirdi. 1, 2, 3 doğrudur A variantı. Bir dənə 4 yanlışdır.
4-ə baxırıq. 4-də yanlış variantı seçməliyik. A variantında qrammatik cəhətdən səhv cümləni seçməliyik. A variantında team, crew, family, army bunlar deyir kollektiv isimlərdir, düzdür. B-də sibling, nurse, cousins bunlar deyir həm feminen, həm maskulen ola bilər. Yəni həm qadın, həm kişi cinsinə aid ola bilər, düzdür. C variantında bison, sheep, deer, swine bunlar deyir təkli cəm eyni olan isimlərdir. C variantı da doğrudur. D variantında kriteriya, grafti, analisis, zoos, bakteriya bunlar cəm isimlərdir deyir. Burada bəli kriteriya, grafti, zoos, bakteriya bunlar cəmdir. Amma analisis yox, analisis olsaydı cəmdə olardı, analisis təkdə verilibdir deməli. Bu yanlışdır. Burada grafiti sözünün də divar yazısı mənasında işlədilir. Həm cəm, həm də sayılmayan isim kimi işlədə bilərik. D yanlışdır. Bizdən D yanlış istəyirdi. Y variantında isə piano, kilo, zero, foto, solo sözləri S sonluğu qəbul edir. Bu da doğrudur. Biz bilirik ki, beynəlmiləli sözlər S sonluğu qəbul edir. Yanlış istəyirdi. Yanlış da D variantı. 5-ci testə baxırıq. Are Adolf and Nora's mothers heroines? Burada A variantı yanlışdır. Biz doğrunu seçməliyik. Adolf və Nora'nın ortaq anası kimi götürsə, əgər, məsəl üçün, həm Adolf, həm də Nora'nın anası kimi götürsəydi bu testi, xəbər ar yox iz olardı. Amma burada xəbəri ar götürdüyünə görə biz bilməliyik ki, Adolfu bir adam, Nora'nın anası da bir adamdır. Deməli, bunlar qadın qəhrəman ola bilməzlər. Niyə? Çünki Adolf kişidir. Həm Adolf, həm də Nora'nın anası qadın qəhrəmandırlar deyə bilmərik. A yanlışdır. B variantına baxırıq. Adolf and Nora'nın anası and... Aha, burada and heroine yox, a heroine olardı. Artikel yanlış işlədibdir. Heroin H hərfi ilə, samit ilə başlayır. Deməli, biz site ilə başlayan artikel işlətməliydik burada. B variantı da yanlışdır. C variantında isə where Nora and Adolf's mother remembered as a heroines. Deməli, və Nora və Adolf'un anası qadın qəhrəman kimi xatırlanırdı. Bəli, doğrudur. Nora'nın və Adolf'un həm Nora, həm də Adolf'un anası. Doğrudur. Yəni, xəbər cəmdə götürülüb. Nora bir adam kimi, Adolf'un anası da başqa bir adam kimi götürüb. Bunlar deyir, qadın qəhrəman kimi tanıdılar. Bəli, doğrudur. Hər ikisi də qadındır. C variantı doğrudur. D variantına baxırıq. Burada isə yenə, deməli, of'un əvvəlinə baxmalıyıq biz uzlaşdırmada. Where is sister of? Sister sözü təkdədir. Ona görə də biz burada of var. Of'dan əvvəlki sözə baxmalıyıq. Sister təkdədirsə, where yox, was verməliyidir. Ona görə yanlışdır. Uzlaşma gözlənilməyibdir. Y variantında isə burada baxaq. Where is sister of Adolf's and Nora's granddad heroines? Adolf'un və Nora'nın granddaddy olmaz, granddads olmalıdır. Niyə? Çünki ayrı-ayrı apostrofları varsa, deməli isim cəmlənməlidir. Və daddy qadın qəhrəman ola bilməz, heroines ola bilməz. Deməli, bu cümlədə iki səhv var idi. Deməli, burada doğru cavabımız oldu, C variantı. 6-cı testə baxırıq, yanlış variantı seçməliyik. Campbell və Robertson'un atası mühəndisdir, doğrudur. Təkdə verilib, həm Campbell'in, həm Robertson'un bir atasından söhbət gedir. Yəni, bunların ayrı-ayrı atalarına yox. İkisinin bir atasıdır, ortaq atasıdır, mühəndisdir, doğrudur. B variantında isə Campbell'in ayrı, Robertson'un ayrı atalarından söhbət gedir. Xəbər də cəmdədir, isim də cəmdədir, uzlaşma gözlənilibdir, doğrudur. C variantında Campbell və ayrı adam, Robertson'un atası ayrı adam kimi götürüblər, iki şəxsdən söhbət gedir. Bunlar mühəndisdirlər, doğrudur. Və biz bunların yerini də dəyişə bilərik. Baxın, belə də götürə bilərik. Robertson, father and Campbell. Yəni, burada Robertson atası bir oldu, yenə Campbell bir oldu. Yəni, biz bunların yerini dəyişsək də nəticə dəyişmir. Xəbər cəm, isim də cəmdə verilə bilər. Yəni, biz bunu Campbell and Robertson, father is engine də götürə bilərik. Yəni, birinci cümlədəki kimi də götürə bilərik, belə də götürə bilərik, fərqi yoxdur, hər ikisi doğrudur. B
bir şəxs kimi də, iki şəxs kimi də götürə bilərik. D variantında isə Campbell və Robertsonun atası burada işləyir. Yəni, həm Campbell burada işləyir, həm də Robertsonun atası burada işləyir. Doğrudur, xəbər də cəmi götürülübdür. Y variantında isə together sözü var. Together deməkdir ki, birlikdə işləyirlər. Birlikdə olması üçün də bir neçə adam olmalıdır. Ən az iki nəfər olmalıdır. Deməli, xəbəri təkdə verə bilmərik. Works yox, work olmalı idi. Yanlış istəyirdi, yanlış da Y variantıdır. 7-ci testə baxırıq. 7-də doğru variantı seçməliyik. Mr. Hans, qadın, was much larger than the coppers. Baxın, əgər zən varsa, burada biz müqayisə edirik. Müqayisə də həmişə yadda saxlamalı, eyni cinsli şeylər arasında olmalıdır. Burada Mr. Hans'ın bağı ilə Cooper'i müqayisə edə bilmərik. Onda belə çıxır ki, Mr. Hans'ın bağı daha böyükdür, hansı ki Cooper'in. Hansı ki Cooper'in bağından olmalı idi. Bağı sözü burada ixtisar olunduğuna görə bu cümlə yanlışdır. Və yaxud da biz bunun yerinə zən Zetov və yaxud da Zen Zosov ifadəsini gətirməliyik. İndi burada da baxırıq. Mr. Hans'dan sonra qarın sözü təkdədir. Və biz bilirik ki, Zen Zetov, Zen Zosov ifadələrində uzlaşma edəndə mütləq ki, apostrof S-dən və yaxud da ki, əgər ofla yəlik işlənirsə, ofdan əvvəlki sözə baxırıq. Yox, apostrof S-dən yəlik verilibdirsə, S-dən sonraki sözə baxırıq. Burada isə S-dən sonraki söz qarın sözü təkdədir. Deməli, biz burada Zen Zetov Coppers yazmalıydıq və yaxud da Cooper'in bağından sözünü yazmalıydı. Zen the Coppers qadın olmalıydı və yaxud da ki, Zen that of Coppers olmalı idi. Yəni, A variantı yanlışdır. B-yə baxırıq. B-də ümumiyyətlə, frezlərdə yadda saxlamalıyıq ki, frezlərdə, birləşmələrdə mütləq apostrof S sonuncu sözə verilməlidir. We all the stand by the young child in the rooms paintings olmalı idi. Yəni, bu cümlədə yəni, bütöv bir ifadə şəklində verilibdir. O zaman bütöv ifadə şəklində verəndə ən sonuncu sözə biz apostrof S-i əlavə etməliyidir. Yəni, bizim hamımızın, yəni biz hamımız heyrətləndik otaqdakı uşağın rəsminə. Yəni, otaqdakı uşağın rəsminə cəlb olunduq, bu mənada işlədilir. B variantı yanlışdır. C variantına baxırıq. C-də this gigantic statue's heads can be seen far away. Bu cümlədə isə statue heads sözü istisnalardandır ki, biz bunları heç nəsizdə verə bilərik. Statue heads şəklində də verə bilərdik. Və yaxud da ki, ofla bunun yəliyini verə bilərdik. Amma heykəl başı deyiriksə, burada heykəl sözü cəmlənməməli idi. Yəni, C variantı da yanlışdır. D variantında isə deməli, burada zalda Joan'ın iki portreti vardır. Double genitive işlədilibdir, yəni qoşa yəlik işlədilibdir. Doğrudur, cümlədə yanlışlıq yoxdur. Y variantında usually the workload of doctors is less than those of nurses. Bu cümlədə deyir, həkimlərin iş yükü azdır, tibb bacılarınkından. Həkimlərin iş yükü deyiriksə, the workload sözü, baxın, ofdan əvvəlki söz, workload sözü təkdədir. Təkdədirsə, zən zətof ifadəsini verməlidir. Zən zosof yox. Ona görə bu cümlədə yanlışdır. Bizdən, deməli, doğrunu istəyirdi, doğru cavabımız da D variantıdır. 8-ci testə baxaq, doğru variantı seçməliyik. Deyir ki, he was always thinking of Raven. Raven həmişə düşünür ki, o həmişə düşünür ki, günahlandırır onu situasiyanı başa düşməməkdə. İndi, burada nəyi seçməliyik? Situasiyanın çətinliklərini başa düşməməkdə deyiriksə, the difficulties of his situation bir doğrudur. Ofla düzəlibdir, cansızdır. İkinci cümlədə isə biz bilirik ki, huldan əvvəl determinə gələr. Bu da doğrudur. Çətin situasiyaları cansızdır. Onun çətin situasiyasını başa düşməməkdə bu da doğrudur. Üç yanlışdır. Niyə? Cansızın yəli halın əvvəlcə diqqət edək ki, bu cansızdır və apostrof S ilə düzəlibdir. Yəni, cansız, iki dənə cansızda biz qoşa yəli hal verə bilmərik. Ona görə bu yanlışdır. 3. Dördüncü cümlədə isə
Yenə apostrof s-lə verilibdir, ona görə yanlışdır. Of-la verilməliydi. 5-də isə his deməli ol verilibdir. All his verilməlidir. Biz bilirik ki, isim ol-la isimin arasına determinə daxil ola bilər. Yəni oldan əvvəl gələ bilməz. Huldan əvvəl gələr, amma oldan isə sonra gələr. 5-də yanlışdır. Doğrunu istəyirdi. Doğru 1 və 2 A variantıdır. 9-cu testə baxırıq. Doğru variantı seçməliyik. Burada da yenə zənzov ifadəsi verilibdir. Baxırıq, ofdan əvvəlki sözə workload sözü yenə təkdədir və biz zənzov ifadəsini verməliyik. Deməli, yəlik verilirsə, yəlik həmişə ki, yəni əgər zən verilirsə, zənin bir tərəfi adlıq, bir tərəfi yəlik vermirik. Ya adlıq, ya adlıqdırsa adlıq və yaxud da yəlikdirsə, yəlik şəklində veririk. Burada baxırıq, burada da yəlik verilibdir ofla. Biz də yəliyi isim təkdə olduğuna görə təkdə verməliyik. Yəni ona görə zənzosof yox, zənzatov ifadəsi doğrudur. Yəni C variantı doğrudur. Bizdən də doğrunu istəyirdi. Digər variantlarımız yanlışdır. Yanlışları deyək niyə yanlışdır? Məsəl üçün, bax, dedik ki, workload sözü təkdədir, düzdür. Zos olmaz, A ona görə çıxdıq, cəmdə olmaz. Nöysiz sözü də adlı xaldadır. Zənin bir tərəfi yəlik, bir tərəfi adlıq ola bilməz. B-ni də ona görə çıxırıq. D variantında isə yenə workload sözü cəm verilibdir. Təkdə verməliyidik biz, yanlışdır. E variantında da ümumiyyətlə belə bir ifadə yoxdur. 10-cu sözə bax, testə baxırıq. Bizdən doğru, yox, yanlış variant istəyir. A diamond necklace. Burada səhvi tapmalıyıq. Diamond sözü iki isim yanaşı gəlibdir. İki isim yanaşı gələndə birinci isim digər isimi təyin edir. Yəni, attribute rolunu oynayır. A variantında deyir ki, morfoloji xarakterinə görə isimdir, düzdür, isimdir. Sadəcə olaraq isim digər isimi təyin edibdir. Cümlə üzvü kimi təyindir, amma nitq hissəsi kimi isimdir. B-də isə deyir ki, təkdir, ümumi isimdir. Bəli, morfoloji kateqoriyasına görə təkdir və ümumi isimdir. C-də deyir ki, sintaktik funksiyasına görə mübtədadır, subjectdir yəni. Xeyr, dedik ki, sintaktik funksiyasına görə, yəni cümlə üzvü kimi təyindir, yəni attribute-dür, subject deyil. C variantı yanlışdır. D variantında the word diamond is not compound deyir ki, diamond sözü mürəkkəb deyil. Bəli, mürəkkəb cümlə söz deyil. E variantında lexical meaning is a transparent, extremely hard, precious stone. Leksik mənasına görə, leksik mənası nə deməkdir? Onun birbaşa ifadə etdiyi mənasından söhbət gedir. Şəffaf, qiymətli, bərk daşdır. Olduqca bərk daşdır. Deməli, bu variantımız da doğrudur. Bizdən yanlış istəyirdi, yanlış da C variantıdır. 11-ci testə baxırıq, yanlış variantı seçməliyik. Cümləni tərcümə eləyək, deyir ki, yerlilərin pərizində balıq və toyuq əti qırmızı ətdən daha çox üstünlük təşkil edir. A variantında deyir ki, morfoloji kateqoriyasına görə palitri sözü isimdir. Bəli, doğrudur, isimdir. B variantında isə deyir ki, attribute rolundadır. Attribute rolunda olması üçün dedik ki, iki isim yanaşı gəlməlidir. Amma burada isə iki isim yanaşı gəlməyibdir. Yəni, hansısa təyin edəcəyi bir isim yoxdur. Deməli, B variantı yanlışdır. C variantında deyir ki, Polt sözündən düzəlibdir palitri sözü. Bəli, doğrudur. Polt cücə deməkdir. D variantında isə D-ni dedi, D variantında isə deyir ki, sayılan və sayılmayan mənasında işlədilir. Daha doğrusu sayılmayan mənada uncountable kimi işlədilir. Doğrudur, amma demişik ki, deməli, politri sözü və biz demişik ki, politri sözü uncountable noundur. Leksik mənasına görə isə deyir ki, toyuq əti mənasını verir. Bəli, doğrudur. Y variantı da doğrudur. Yanlış istəyirdi, yanlış da B variantıdır. Sonra 12-ci testə baxırıq. Səhv variantı seçməliyik, yanlış cümləni seçməliyik. A variantında deyir ki, ailə üzvləri ilə nahar
Qapıdan yüksək səs qalxanda ailə üzvləri ilə nahar edirdi. Bəli, doğrudur, cümləmiz yanlışlıq yoxdur. Biz bilirik ki, family sözünü biz götürə bilərik kollektiv isim kimi xəbərin təkdə cəmdə. Xəbərin tək o zaman götürürük ki, məsəl üçün deyirik ki, ailə yeni mənzil aldı. Burada ailə üzvlərindən söhbət getmir, ümumilikdə götürülür. Ailə yeni mənzil aldı, burada xəbəri tək olacaq. Amma desək ki, ailə nahar edir, bu zaman üzvlərdən söhbət gedir, hamı nahar edir. Deməli, burada xəbəri cəm olacaq. Və yaxud da, məsəl üçün, sinif sözləri də bunun kimidir. Sinif təmir edildi, deməli, burada üzvlərdən söhbət getmir. Sinif inşa yazır deyir isə, burada üzvlərdən söhbət gedir və üzvlərdən söhbət getdiyi zaman biz bunun xəbərini cəm veririk. Burada da ailə üzvləri nahar edirdi deyir isə, səhər yeməyi yerdi deyir isə, deməli, xəbər cəm götürüləcək, doğrudur. B variantında da deyir ki, deməli, tək ananın ailəsi ibarətdir 3 adamdan, onun əkiz qızları və özü. Yəni, ümumilikdə söhbət gedir. Burada ibarətdir sözü də təkdə verilibdir, doğrudur. Yəni, burada üzvlərdən yox, sadəcə ailəsindən söhbət gedir ki, ailə 3 nəfərdən ibarətdir. B variantı doğrudur. C variantında, deməli, copership. Aha, burada yanlışlıq nədədir? Burada an 80 olmalı idi. 80 saytla başladığına görə E artikulu olmaz. C variantı yanlışdır. D variantında isə Jamie'nin dünya səyahəti həmin vaxtlara təsadüf edirdi. Vaxtlarda daha doğrusu önəm daşıyırdı. Bu da doğrudur. Yanlışlıq yoxdur. Y variantında isə yenə yanlışlıq yoxdur. Beings, hər ikisi isimin apostrofesi var və qrup sözdə cəmdədir. Uzlaşma gözlənilib. Yanlışlıq yoxdur. Yanlışı istəyirdi, o da C variantında an 80 olmalı idi. 13-cü testə baxırıq. Fenomena, fenomenon. Əvvəla qeyd edək ki, fenomenon S ilə bitən belə bir söz yoxdur. Ona görə biz B-ni, Y-ni variantlardan çıxırıq. Qalırıq digər variantların arasında. Mütləq ki, one of the most varsa, deməli, bunlardan birindən söhbət. Bir neçəymiş ki, birindən söhbət gedir. One of the most görürsə, deməli, biz burada cəm verməliyik. İndi bilməliyik ki, fenomenon cəmdir, yoxsa fenomena cəmdir. Fenomenon təkdir, fenomena cəmdir. Deməli, A variantı yanlışdır. Deməli, one of the most deyiriksə, özündən sonra cəm olardı. Təbiətin ən təhlükəli hadisələrindən biri. A variantı yanlışdır. B-ni də çıxmışdı, dedik ki, sonunda S olmaz. C variantında isə, deməli, fenomena burada tək cəmdədir, amma fenomenon olmalıdır. Niyə? Çünki E artikli var, biz bunu cəm götürə bilmərik. D variantında isə doğrudur, yanlışlıq yoxdur. One of the deyirsə, deməli, burada birindən cəmdəymiş ki, birindən söhbət getdir. Fenomena da bilirik ki, cəmdədir, fenomenon təkdədir. Onunla bitən fenomenon tək, fenomena cəm. Y variantında isə dedik, bu çıxmışdır ki, belə bir düzəliş yoxdur. Fenomenans deyə bir söz yoxdur. 14-cü testə baxırıq. 14-də yenə doğru variantı seçməliyik. A variantında fenomenon verilibdir. İndi biz baxaq. Fenomenon təkdir, zis də təklə işlədilir. A variantı doğrudur. B variantında E artikli var. Fenomena yox, fenomenon olmalı idi. C variantında fenomenons belə bir söz dedik ki, yoxdur. D variantında deməli, baxaq yanlışlığa. Yoxsa mı doğrudur? Bəli, D variantında fenomena sözü yanlışdır. Niyə yanlışdır? Ona daha doğrusu hədə yanlışdır. Niyə yanlışdır? Fenomenon olmalı idi. Niyə iz burada təkdə verilibdir? Bir partlayış, bir hadisə danışır. Bir partlayışa bir hadisə danışılır, yəni xəbər təkdədir. Biz də ismi təkdə verməliydik, burada cəmdə verilibdir. Y variantında isə bu həkimlərdən deyir ki, üçü paranormal hadisələrə, varlıqlara inanırlar. Hadisələrə deyiriksə, deməli, fenomena olmalıydı, fenomenon yox, fenomena təkdə verilibdir. F fenomenon olmalı, F
Daha doğrusu fenomena sözü verilibdirsə birinci artıqla verilməlidir əgər tək dədirsə. İkincisi de ki cümlənin de tərcüməsindən biz görürük ki paranormal hadisələrə inanırlar, varlıqlara inanırlar deyiriksə fenomena olmalı idi. Yəni cəmdə olmalı idi. Burada bizə göstəricilər de onun cəm olmağını göstərir. 15-ci testə baxırıq. Doğru variantı seçməliyik. Bizons S ilə bitən, yəni bisons deyə bir şey yoxdur. Əslində Longman Essential idiom da burada verilibdir, amma digər vəsaitlərin heç birində bu verilməyibdir. Digərlərində sadəcə olaraq verilibdir ki, bison sözünün təki cəmi eynidir. Ona görə də biz burada 1-i və 3-ü variantlardan çıxırıq. Qalır 2 və 4 C variantı. Yəni bison sözünün təki cəmin eyni götürürük. 16-cı testə baxırıq. Doğru variantı seçməliyik. Əgər cümlədə dedik ki, biliyindən söhbət gedərsə, his mathematics are excellent olmalıdır. Onun matematikası əladır deyirsə, are deməliyik, is yox. A yanlışdır. B variantında isə worst sözünü gördünüz. Deməli, apostrof S ilə birləşdirməlisiniz. 3 dollarlıq nəsə, 3 manatlıq nəsə deyiriksə, məsəl üçün 3 dollarlıq popkorn aldı. Burada deməli, 3 dollars apostrof S worst olmalı idi. Yəni, bu Svonda da var. Qeydlərdən baxa bilərsiniz. S variantında isə Jack və deməli Süsəngildə gözəl vaxt keçirdik. Have a nice time gözəl vaxt keçirmək. At Jack də doğrudur demişik ki, müasir incəsində artıq apostrof S-siz də yaza bilərik. Biz müstəqil yerləkəli Susans da apostrof S-lə də yazıla bilər. Yəni S variantı doğrudur. At Jack's da olsa doğru olardı. At Jack də doğrudur. D variantına baxırıq. D-də yanlışlıq nədədir? Biz demişik ki, shoe shop. Yəni shoes shop yox, shoe shop olmalıdır. Ayaqqabı mağazası deyiriksə, bu zaman ayaqqabı sözünü cəmləyə bilmərik. Bu da Svonda var. Bu qeydə də baxarsınız. İsim mövzusunu videosunda qeyd etmişəm. Özünüz də oxuya bilərsiniz. Yəni D variantı da yanlışdır. Shoe shop olmalı idi. Y variantı da yanlışdır. My mother's in-law is. Birinci baxırıq ki, mother sözü cəmdədir. Xəbər is ola bilməz. Amma biz burada xəbəri cəmləməkdəndirsə, çünki mənim qaynanalarım biraz məntiqsiz çıxır. Mənim qaynanam olsa daha doğru olardı. Deməli, mother's yox, mother olmalı idi. Yəni, Y variantı da yanlışdır. Doğrunu istəyirdi, doğru da S variantıdır. 17-ci testə baxaq. Yenə yanlış var.